Salam, her vaxtınız xeyir olsun. Bir iki gün bundan qabaq evdən çıxıb gedəndə gördüm ki, məhəllədə suvarka işləyir. Bir iki dənə də kəsici, deşici alətlərdir. Qoyublar 3-4 nəfər cavan uşaqlardır. Dedim bu nədir? Dedi təmiz qazdan gəlmişik. Dedim təmiz qaz nədir? Dedi təmiz qaz bəs bu durbaları kəsib atacaq, şotçikə girən durbalardır. Hardasa bir 2 metre, 2 metre yarım durbadır. Təzəsini qoyulacaq. Dedim niyə? Dedi bunların hamısı şey defektdir. Bəs bunların hamısı qaz bıraxır ona görə. Dedim lap yaxşı. Onda kirli qaz yəqin ki daha olmayacaq. Dedi yəqin ki dedim hə Allah'a şükür da bulaşıb qaz. O kirli qaz getdi. İndi təmiz qaz gəlib. Sonra qayıtdım bir də baxdım gördüm ki blomları zadı da qırıblar şotçiklərin üstündən. Dedim yəqin ki bu da bir bəhanə olar da blomu qırılıb qazın üstündən. Təzəndən deyərlər ki bir 3 ay, 2 ay, 1 ay keçəndən sonra nə yollansa yəqin özləri qoyar blomu deyər ki blomu qırmışsınız. Buradan abunətlərə səslənirəm, deyirəm, yazıq sizindən gedin şikayətinizi verin, nə mən göstəriş alın ki, bu blomlar qırılıb, daha sabahlarım təzədəndən qaza deməsinlər ki, şotçikə müdaxilə eləmişsiniz. Ondan sonra lap pis olacaq, yəqin ki, bunların planı dolmayıb, dolacaq onda. Sağ olun.